Oğlum evlənir. Hazırdır mı? Kişi de kişi ötkəmliyi olmalıdır. Ötkəm, vursun, dağıtsın. Yox, evi olmalıdır, maşını olmalıdır. 30 ne olsun, elinde maddiyat yoxdur. Ama mənəvi cahatdan o kadar böyük düşünür ki. Ölçü vahidlerini səhvdir. Kişi deyir ki, mən olmalıyım, mən kişiyim. Yox, mən kişiyim demək nədir? Adam var ki, 30-35 yaşı var, hələ o məsuliyyətə hazır deyil. Valideyn, valideyn qərar verməlidir. Uşağı bədbaxt elədin, ay xanım. Əgər ata diktəsi o yaşdan sonra varsa, ana diktəsi varsa, o seçim eləyə bilməyəcək. O vaxtda hazır olur ki, evliliyə oğlan aşıq olsun. Oğlan uşaqlarını bədbaxt eləyən cümlə uşaqlığından. Dəyməsən bilmərsən. Bəs məişət şeylərində elə şeylər var ki, bəli, uşağı başa salırdım. Uşaq böyütməklə, uşağın özü böyüməsi arasında fərqi bilmirsinizsə, bunu müzakirə edə bilmərsiniz.